Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Rusiyanın Ukraynadakı əməliyyatlarının komandiri General Aleksandr Dvornikov yoxa çıxıb. Konkret nöqtəsi xəbər verir ki, bu barədə New York Times məlumat dərc edib. Nəşr yazır ki, Hələb qəssabı ləqəbli Rusiyalı General Aleksandr Dvornikov yoxa çıxıb. Bu may ayında baş verib. Mənbələr bildirir ki, Dvornikov 2 həftə əvvəl Putinə Luqansk vilayətini dırnaqarası verməli idi. Lakin Rusiya ordusu uğursuzluğa düşər olub. Aprel ayında Ukraynadakı Rusiya qoşunlarının komandanlığının Rusiya Federasiyasının Canıb Hərbi Dairəsinə rəhbərlik edən və Suriyada döyüş təcrübəsi olan ordu generalı Aleksandr Dvornikova həvalə edildiyi barədə məlumatı vermişdik. Lakin mayın ortalarından bəri onun haqda məlumat yoxdur. Onun Rusiya ordusunun Ukraynadakı əməliyyatlarının komandanlığından uzaqlaşdırıldığı barədə də xəbərlər yayılıb. Mayın 26-sında komandanlığın silahlı qüvvələrin baş hərbi siyasi idarəsinin rəisi general polkovnik Gennadi Jitkoya təhvil verildiyini elan etməsi də bunu göstərir. Qeyd edək ki, general Aleksandr Dvornikov Ukraynada 52 nəfərin öldüyü qanlı Kramatorsk hücumunun əmrini verib.